Selamünaleyküm, helvası iyi olsun. Deməli, mən yumurta yapmışım, dəfələrlə telefonuma zəng gəlib. Zəngin də səbəb bilirəm ki, deməli, durmuşam, baxmışam. Səhv edeyim, məndə bir nömrəsi var, Azərbaycan Ankara'dan səhv edeyim. Azərbaycan bizim Ankara'dan səhv edeyimizdən zəng gəlib. Görbə zəngə cavab verə bilmirəm, yəni yuxlu olmuşam. Deməli, biraz bundan qalq, mənə mesaj gəlir. Mesajımın başlayan səbəblərini deyim. Deməli, mənim İstanbulda yaşayan Azərbaycanlıların ev kiraların, kommunal xərclərin ödənilməsi, bir də 200 TL, yəni işləmirlər, işlər bağlantı, 200 TL bu vətəndaşların Miqros Ticaret Mərkəzindən 200 TL, yəni Azərbaycan pulundan 55 manatının ərzaq alması ilə bağlıdır. Deməli, görüb də cavab verməmişəm, mənə yazdıqları mesaj. Mənə mesaj gəlib 02:20-də, yəni Türkiyənin saatı ilə. Deməli, bu bizim səfirliyimizin, baxın, bu bizim səfirliyimiz. Mənə dəfələrlə bu səfirlik zəng edib, telefon nömrəsini qayd etmişəm. Mənə göndərdiyi mesaj. Deməli, oxuyun. Salam, sən çox el ayağa düşürsən, milletin diye ayağı ağıl milletin diye ağıllı ol nokta. Bak, İstanbul'da harda yaşadığını bile bize malumdur. Sen gece ile yok elettirerek özün bilirsen ki bura Türkiye'dir. Sen yok elettirerek milletin halına yanar olmuşsan, sen otur yerinde. Eleme sana bu Türkiye'ni dar edek. Ağıllı ol. Neye lazımdır? Kime ne ödedik? Kime ne ödemedik? Sen son haberdarlığımız bu. Gerisini özün bil. Bir de videolar yayınlasan, məv yazıp burada olan milletimin tərəfindəyəm diye qabağa düşürsən, özünü Türkiye'de yok hesap et. Yani belə deyək, bunlar ne demek istiyorlar? Yani millet deyib qabağa düşən olmuşsan, yəni səni yox edərik bu Türkiyədə. Mənə yazdıqları mesaj budur: hədə, qorxu, yəni belə təhqirlər. Mən sizə bir dənə söz deyim. Deməli, bu Ankara'da oturan səfir, səfər mənimsə, orada səfirlikdə bir nəfər var, Müstəşar Osman bəy deyirlər adına. Yəni bu adam mənə dəfələrlə deməli zəng edib əvvəl, ayın 16-sı, 15-i, bu karantin başlayandan. Yani ben video yayınlayanda etme eleme bu şeyleri lazım değil, ne bileyim ne sana ne lazımdı, yani IBAN numarası verir bana, bizim bina sahibimize verir, sen adına pul bırak, IBAN numara, yani kart numarası pul bırak, 300 dolar 400 dolar sen kabağa düşme, neye de lazımdı senin. Ben bir söz diyeyim ay seferi, yani sizin dediğiniz bu yoldan çəkilik, qaldığın yeri bilirik, gəlib götürərik, nə yeyərik, başqa yüzü ona sarıq. Əlinizdən nə gəlir eləyin. Deməli, bunlar eşitdiklər ki, dünən eşitdiklər ki, birinci gün İstanbul'da yaşayan Azərbaycanlılar nə əziyyət çəkir, onlara səfir tərəfindən konsul tərəfindən yardım olmadığına görə. Birinci gün deməli orada miting keçirilir, yəni aksiya keçirilir konsulun qabağında, İstanbulda konsulun qabağında aksiya keçirilir. Mən də o aksiyada çəkib yayınlayacağım diye bunlar bu yola atılır. Belə haqq edirsiniz, problem deyil. Mən onu çəkirəm də, birinci gün yayınlayacağım da, konsulun qarşısında olacağım. Ürəyiniz nə istəsə, yəni eləyə bilərsiniz, gələ bilərsiniz. Belə də ki, əgər yenə deyirəm, qaldığım yeri bilirsə İstanbul, Yeni Bosna, Bahçelievlərdə qalıram. Əgər adam göndərməsəz, ay səfirdir, ay konsulluq, şərəfsizsiz. Deməli, insaniyyətli adamınız yoxdur. 24 saat telefonda sizin zənginizə hazırdır. 24 saat hara çağırırsanız gəlməsən də şərəfsizəm.
Zəng eləməsəniz siz şərəfsizsiniz, siz alçaqsınız. Nə bilim, insan deyilsiniz ki, siz 24 saat mənim telefonum açıqdır. Zəng eləyin, 24 saat sizin zənginizə hazıram. Harasınız yarın. Bu hədə qorxular, bu mesajlar, bu boş-boşuna bu şeylər yönəm. Mən uşaq deyiləm, mənim 39 yaşım var. Ən azından bir nazirin imtisi olmuşam, ədviyyə nazirin əməkdaşı olmuşam. Söz qəşəndirsiniz. Mən cinayətkarlarla işləmişəm, qatı cinayətkarlarla işləmişəm. Ədviyyə sistemində. Yəni, qismət ilə olsun, avaya düşmüşəm, yol qədəsi kesilmişəm, xidmət vaxtı bu günləri pensiya alıram dövlətdən. Yəni, mənə hədə qorxacılıqda keçmir. Çünki mən ən azından qatı cinayətkarlarla işləmişəm. Sizin kimi, amma qatı cinayətkarlar var, ha, cəzaçəmi məsələyətlərlə. Sizə min dəfə şərəflidir. Çünki onlar sizin kimi xalqın pulunu yiyib, bu İstanbul olan cəmatın, millətin, Azərbaycan millətinin pulunu yiyib, ev kirasını, kamulaq əşyərini yiyib, sonraki məsələ qorxu gəlmirlər. Belə də ki, adım bəlli, yəni isim bəlli, Məmmədov abi Yusif oğlu. Yaşadığım yerdə bilirsiniz, qaçaq yaşamıram, oturma iznim var, çalışma iznim var, sığortam var. Bu, Türkiyədə hər bir sənətin qaydasındadır. Əgər qanun tərəfindən desəz, Türkiyə qanunu mən tərəfdə olacaq. Yox, əgər qanuna getsən, siz ucazsınız. Ucazsınız. Yəni, 24 saat sağlam. Allah qoysa, inşallah, həftənin birinci gündə bütün İstanbulda yaşayan, siz Allahdığınız insanlar var. 200 TL, ev kirası, kamla xərclərini ödəməliyiz insanlar var. Allahdığınız insanlar. Şifrələrə səhv göndəriz insanlar. Hamısı olacaq, inşallah, konsulun qabanda. Əgər sizin mənimlə söhbəti varsa, best problem. Orada olacağım, çəkiliş yapacağım. Gələrsiniz, orada görüşək. Çox sağ olun, təşəkkür edirəm mənim bu yayımı yayınlarınızı görə. Minnətdarım, sağ olun.